Bu videoda hər hansı bir şəxsdən, filan kəsdən və ya ümmət barədə danışmayacaq. Bu videoda məhz sənə səslənirəm. Sən və mən. Allah bizə çox şey bəxş edib. Bir çox neymətlər verib. Bəs biz əvəzində nə etmişik? Allah Ənbiya surəsində deyir ki, biz göyü, yeri və onların arasında olanları əyləncə üçün yaratmamışıq. Allah bütün əksikliklərdən, nöqsanlardan uzaqdır. Və indi səndən bir şey soruşmaq istəyirəm. Sənə elə gəlir ki, Allah səni sıxıldığı üçün yaradıb? Düşünürsən ki, haşa Allahın başqa işi yox idi və ona görə də bizi əyləncə xatirinə yaradıb? Bir düşün, gör bu necə möhtəşəmdir. Allah bizi yaratdı, şərəfləndirdi, bizi müsəlman etdi. Amma bəzilərimiz anlamır ki, niyə buradadır? Niyə dünyaya gəldiyimizi unuduruq? Allah bizi ona ibadət etməyimiz üçün yaratdı. Başqa heç bir şey. Allah bizi yaradıb ki, onu tanıyaq, onu tərifləyək, ucaldaq və ona ibadət edək. Ona yönələk, ondan istəyək. Başqalarını da ona yönəldək, ona yalvaraq. Allah səni səbəbsiz yerə yaratmayıb və Allah səni sevir. Vallahi Allah səni sevir. Allaha and olsun ki, o səni sevir. Vallahi sənin kim olmağından asılı olmayaraq, etdiyin günahlardan asılı olmayaraq, hal-hazırdakı halından asılı olmayaraq, dünyanın sənin haqqında nə dediyindən asılı olmayaraq, sən Allah üçün önəmlisən, sən Allah üçün xüsusisən. Allah səni sevir və sən müsəlmansan. Sən gözəl yaradılmısan, sən ağıllısan, savadlısan, cəsursan, insanları bağışlayansan, onları sevənsən, ətrafına sevgi saçırsan. Çünki sən müsəlmansan. Sən, bəli, məhz sən. Mən yox, sən. Sən dünyanı dəyişməyə qadirsən. Sən insanlığı içində olduğu səfalətdən çıxarıb, Allahla əldə edə biləcəkləri xoşbəxtliyə, sevincə yönəldə biləcək şəxssən. Sən bunu bacararsan. Sən insanlığı içində olduğumuz zülmətdən çıxarıb, Allah Azzə və Cəllənin, İslamın nuruna qovuşdura bilərsən. Özünə inanmalısan. İnsanların səni həvəsdən salmasına icazə vermə. İnsanların səni başqa şeylərə sövq etməsinə də icazə vermə. Çünki sən xüsusisən, özəlsən və sən Allahın əsərisən. Daim dik dur, Rəbbinə ibadət et və insanları da Rəbbinə dəvət et. Sən özəlsən, müsəlmansan. Sən Muhammed sallallahu aleyhi və səlləmin ümmətindənsən. Bax, ətrafına bir bax. Gör nələr baş verir. Ətrafına bir bax. Əgər hələ də müsəlmanların başına nələrin gəldiyini, İslamın nə hala düşdüyünü görmürsənsə, deməli sənin ayılmağa ehtiyacın var. Vallahi bu hər bir müsəlmana bir işarə, ilham olmalıdır. Vallahi əgər digər dinlər, sistemlər, təriqətlər və ya hər hansı bir yaşam tərzi İslamın məruz qaldığı kimi hücuma, təzyiqə məruz qalsaydı, çoxdan dünyanı dağıdardılar. Amma İslam hələ də yaşayır, hələ də ayaqdadır və hələ də inkişaf edir, genişlənir. Sən müsəlmansan. Allah, mələklər, ümmət sənin ayılmağını, Allaha geri gəlməyini gözləyir. Ayıl və yenidən Allaha ibadət etməyə başla. Əgər ibadət edirsənsə, qəlbini kibirdən, təkəbbürdən təmiz tut. Etməli olduğumuz çox şey var və vallahi özünə güvənməlisən. Allah sənə görə dağları da yerindən oynadar. O Allah ki, Musa peyğəmbər üçün dənizi ikiyə böldü. O Allah ki, Muhammed sallallahu aleyhi və səlləm üçün ayı ikiyə böldü. O Allah ki, Ömər bin Xattab torpağa vuranda yerin zəlzələsini kəsti. O Allah ki, İsa peyğəmbərə ölüləri diriltmək möcüzəsi verdi. O Allah ki, Nil çayına yenidən həyat verdi. Və o Allah ki, sənin növbəti duanı gözləyir. Sadəcə İsa kimi, Musa kimi, Muhammed sallallahu aleyhi və səlləm kimi, Ömər bin Xattab kimi olmalısan. Onlara bənzəməlisən. Və bax gör, Allah onlar üçün etdiklərini sənin üçün də etməzmi? Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.